Hörmətli izləyicilər, kanala abunə olub like etməyi unutmayın. Növbəti il pensiyaların nə qədər artacağı məlum oldu. Əmək pensiyalarının ödənilməsi ilə bağlı xərclərin artım tempi cari ilin ilk yarısında bütün növ pensiyalar üzrə müvafiq göstəriciyə uyğun şəkildə proqnozlaşdırılıb. Ens Azoxu Azastinadan xəbər verir ki, bu hesablama palatasının Dövlət Sosial Müdafiə Fondunun 2022-ci il büdcəsi layihəsinə rəyində öz əksini tapıb. Əmək pensiyalarına dair tərtib edilmiş statistik hesabata əsasən, cari ilin əvvəli ilə müqayisədə birinci yarısında əmək pensiyaları üzrə ümumi orta aylıq pensiya məbləği 26,6 manat. O cümlədən yaşa görə pensiya növü üzrə orta aylıq pensiya məbləği 26,9 manat. Əliliyə görə pensiya növü üzrə orta aylıq pensiya məbləği 26 manat və ailə başçısını itirməyə görə pensiya növü üzrə isə 23,1 manat artıb.